Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusu daha 13 kəndi erməni işğalından azad edib. Bununla bağlı dövlət başçısı İlham Əliyev İşğaldan azad edilmiş yeni ərazilərin adlarını açıqlayıb. O, Twitter'də etdiyi paylaşımında bunları yazıb. Müzəffər Azərbaycan ordusu Zəngilanın 1-ci ağalı, 2-ci ağalı, 3-cü ağalı, Zərnəli, Füzulinin Mandılı, Cəbralin, Qazanzəmi, Xanağabulaq, Küllü, Quşçular, Qara Ağac, Qubadlının Qiyaslı, Ədilcə, Qılıcan kəndlərini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Ermənistan Silahlı Birləşmələri tərəfindən Bərdə rayonu ərazisinə raket atılması nəticəsində həlak olan 7 yaşlı Aysu İskəndərova dəfn edilib. Cənazə törənində Aysunun yaxınları, rayon ictimaiyyətinin nümayəndələri və kənd sakinləri iştirak edib. Qeyd edək ki, oktyabrın 27-sində Ermənistan Silahlı Birləşmələri Bərdə rayonunu Smeç raketlərindən istifadə etməklə atəşə tutub. Erməni hərbiçilərinin beynəlxalq hüquqla qadağan edilmiş kaset bombalarından istifadə etməsi nəticəsində 21 nəfər ölüb, 70-ə yaxın şəxs isə yaralanıb. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəyib. Milli Məclisin deputatı Tahir Kərimlinin oğlu könüllü olaraq cəbhəyə gedib. Bu haqda Vəhdət Partiyasının təmsilçisi Vasif Əhəndi jurnalistlərə açıqlama verib. Onun sözlərinə görə deputatın oğlu Qarabağa bugün yola düşüb. Vətənimizin ərazi bütövlüyü uğrunda şəhid olan Azərbaycan ordusunun hərbiçisi müddətdən artıq xidmət edən Rəhmanov Zamiq Rizvanoğlu Astarada son mənzilə yola salınıb. Şəhidin dəfn etməsinə yaşlı, cavan, qadın, kişi demədən minlərlə insan qatılıb. Əllərində Azərbaycan bayraqları olan rayon sakinləri, şəhid anası, üzün ağ olsun, şəhidlər ölməz, vətən bölünməz şüarları səsləndiriblər. Sonda şəhid torpağa tapşırılıb. Allah bütün şəhidlərimizə rəhmət etsin. Vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Allah şəhidimizə rəhmət eləsin. Amin. Allah cümlə şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhid atasına, qardaşına təqdim eləyim. Siz sağ olun ki, cəmiyyətə, vətənə bu cür igid övladda böyütmüsünüz. Ya Allah. Rəhim Allahu mənqərə Əl-Fatihə. Ermənistan bir gündə daha 59 hərbiçisini itirdiyini etiraf edib. Məlumata görə Ermənistan Azərbaycan ordusunun əks hücumu nəticəsində ölən hərbiçilərinin siyahısını açıqlayıb. Düşmən tərəf 59 hərbiçisini itirdiyini etiraf edib. Bununla da məhv edilən erməni hərbiçilərinin sayı 1068 olub. Bu arada Ermənistan rəhbərliyi Xankəndi və Şuşa sakinlərini şəhəri boşaltmağa çağırıb. Bununla bağlı Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsi Artur Ovanisyanın müraciəti yayılıb. Bütün Xankəndi və Şuşa sakinlərindən təhlükəsizlik naminə müvəqqəti olaraq şəhəri tərk etmələrini xahiş edirik, deyə məlumatda bildirilir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Rusiya Prezidenti Vladimir Putin'dən telefon danışığında öz narahatlığını və xəbərdarlığını dilə gətirib. Azərbaycana dəstək verən Türkiyə Prezidenti Dağlıq Qarabağ məsələsi ilə bağlı bunları səsləndirib. Stat. Ən son dünən axşam Putinlə danışdıq. Son hadisələri ətraflı müzakirə etdik. Dedim ki, Qafqazdakı bu işə son verək. İstəyirsənsə bu işi birlikdə həll edə bilərik. Siz Paşinyanla bunu müzakirə edin, mən də İlham qardaşımla. Amma bir şeyə qərar vermək lazımdır. Bu işi həll edəcəyik, yoxsa etməyəcəyik. Biz səmimiyik. Mən sizin də səmimi olmağınıza inanıram. Ancaq qırmızı xəttimizi də dedim. Bu qırmızı xətt keçilərsə inciməsinlər. Atamızın oğlu olsa da gözümüz görməz.
Statın sonu. Erdoğan daha sonra Azərbaycanlı qardaşlarımızın hazırda itirdikləri torpaqlarının ciddi qismini geri alıblar. İnşallah ən qısa zamanda itirdikləri torpaqların tamamını geri alacaqlar və Azərbaycan türkləri yenidən torpaqlarına qayıdacaqlar, deyə fikirlərini bəyan edib. O, bir daha rəsmən açıqlayıb ki, mübarizədə hər zaman Azərbaycan türklərinin yanında oldular və yanlarında olmağa da davam edəcəklər. Daxili İşlər Nazirliyi vətəndaşlara daha bir müraciət edib. Dinin mətbuat xidmətindən verilən müraciətdə deyilir. Ermənistan terrorçu dövlətdir. Düşmən ölkənin böyük şəhərlərimizdə insanların sıx toplaşdığı yerlərdə ictimai nəqliyyatda terror təxribat aktları törətməsi istisna deyil. Odur ki, ehtiyatı əldən verməməli, daim ayıq sayıq olmalıyıq. Braziliyada son sutka ərzində daha 29.787 nəfər koronavirus infeksiyasına yoluxub, 549 nəfər isə həyatını itirib. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Nazirlik bildirib ki, indiyədək Braziliyada koronavirusa ümumilikdə 5.439.641 nəfər yoluxub. Bu müddət ərzində 157.946 nəfər koronaviruslu xəstə dünyasını dəyişib. Həmçinin bugünə qədər 4.904.046 xəstə müalicə edilərək sağalıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.